Bizim uzman klinik psikologumuz her şeye zerger dəqiqliyle yanaşan Narınç Hanım Rüstəmova. Teşekkür ederim. Hoş geldiniz deyirəm. Az önce dedi ki, sizin ad gününüzü çok değerli bir hediye getirmişim. Bilirəm ki, yəqin ki oxuyur bizi. Dedi, mən bilirəm, mən əminəm ki bu sizin için en güzel hediyelerden biri olacak. Həqiqətən də elədir. Çünkü biz təxminən bir 20 gün önce demiştim ki, bahar kızım olabilir mi mənim? Demişdi ki, çalışacağız ki çatdıraq. Düzdür, yenə də martdır, yenə də bahardır. Çatdırdı və Narınç Psixologiya Mərkəzinə göndərdiyimiz vüsaləmi bize geri getirip ama deyirlər ki tam farklı formada getirip. Narınç Hanım gəlin, zəhmət olmasa bura biz onu birlikte karşılaya. Mən hatırlayıram, biraz gözü sulu, bəli, biraz özgüveni olmayan, bəli, bu da onun quruluşuyla bağlıydı. Çünkü visaləmiz yaşına uygun boya. Bəli, təşəkkürə bura gəlmişdi, burun əməliyyatı olanda. Və heç cavab verənmədi, çox utandı, çox ağladı. Bəli, bəli. Siz ondan hətta mikrofonu uzadanda danışdıra bilmədiniz. Visaləm gəldi. Visaləm gəldi. Gözəlim gəldi. Gəl visaləm, gəl, gəl, gəl. Hoş gəldin. Yox, yox, bu gəliş başqadır. Gəldi, görüşdü, hər kəslə xoş gəldiniz. Necəsən, Vüsalə? Yaxşısan, gəl görüm, indi rahat-rahat danışa bilirsən. Necəsən? Yaxşıyam. Sən xoş gəldin. Xoş gəldin. Sən kimin yanına getdin, gəldin? Atam. Narınç xanımın yanına da getdin mi? Bəli. Sənə nə etdi ki, sən belə bugün gülə-gülə gəlmişsən bura? Nə güzel şeyler gətirmişsən, çox sağ ol. Güllər var orada, şirniyat var. Kime gətirmişsən? Mənə, çok teşekkür ederim. Hələ şeiri de var. Verirsən mi? Güllərimi verirsən mi? Çok teşekkür ederim, Vüsalə. Çok sağ. Senin kadar Narınç Hanım'a teşekkür ederim. Ben ki seni bugün burada tam farklı görürüm. Hatta deyir ki şehir de öğrenip gelmişsin, değil mi? Deyə bilərsən mi şehri? Möhkəmcə, qəşəngcə. De görüm, de görüm Narınç Hanım yenə nə möcüzə yaradıb. De görüm. Yenə kışlar məclis qursun, yenə budaqlarda akşam səhər şəfəq satsın, şuh meyvələr sevincimiz başdan açsın, bahar günəş qucaqlaşsın. Ay, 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 en güzel hədiyə. Vüsalənin burada özünə inamlı duruşudur. Ağlama daha, sənə ağlamak. Yox, ağlamır, ağlamır. Sənə bir söz deyim mi? Benim bugün ad günümdür. Ad günüm. Beni təbrik etmək istəyirsən mi? Et görüm necə idi. Hazırlaşıb gəlmişsən. Hazırlaşıb. Onda mən çox diqqətlə sənə qulaq asıram, buyur. Lalə xanım, can, ad gününüzü təbrik edirəm. Sağ ol əzizim. Lalə gülü bir mövsüm olur, hər mövsüm qarşımızda işıq satasınız. Allahım, bu nə gözəl təbrik. Səni bir də öpəcəm. Səni bir də öpəcəm. Sənə söz verəcəm ki, Allah imkan verdiyi müddətcə 365 gün ən azı bu mövsüm sənin gözünün qabağında olacağım. Yaxşı mı? Narınç xanım da yanımızda olsun ki, bu mövsümlər daha maraqlı olsun. Çox sağ olun. Çox sağ olun. İstəyirəm sənə bir dənə də. Ora bax. O həkimi də tanıyırsan, ora, ora. Bax, ağ həkim xalatı kimi. Tanıdın, kimdir o? Leyla xanımdır. Görüşürsən ondan da. Get görüş gəl. Həkiminlə get görüş gəl. Ay halal olsun. Lalə xanım. Lalə xanım. Anası şirniyyat gətirib, deyil mi? Mən düşünürəm ki, artıq Vüsalədə sıra bizə çatıbdır. Aha. Bax, nə istəyirsiniz? Vüsalə bütün dairəmizi dolaşdı. Bəli. Röyə xanım, nədə düşündünüz ki, sıra sizə çatıbdır? Çünki dizləri bir-birinə yaxındır. X ayaq formasındadır. Oynaqlarında deformasiyaları var. Və onurğasında deformasiyası var. Biz biraz da bizdə gəlsin, dolaşsın. Sonra yenə sizin huzurunuza gəlsin. Vüsalə, ay Vüsalə. Gəl sənə yaxşı xəbər. Ay Allah. Gəl sənə yaxşı xəbərim var. Gəl, gəl. Getdi həkimi ilə görüşdü. Sənə gəl bura, gəl. Sənə yaxşı xəbərim var, deyim mi? Bax, dedin ki, mən 365 gün siz solmayın da, fəsliniz olmasın. Biz də təsir dairəsində həkimlərimizlə çalışırıq ki, hər yerdə gülçiçək olsun. Xüsusən də sənin üzündə. Və ayaqların biraz bir-birinə yaxındır. Sənə çətinlik törədirmi gəzəndə? Xeyr, törətmir. Nə gözəl. Amma biz istəyirik ki, o düb bələm düz olsun. Olsunmu?
Os ay Allah güle güle deyir olsun. Bak o həkimi görürsən mi? Söyle apar elə o həkimə birinci şokolat verir. Git ona şokolat ver denə ki zəhmət olmasa məni sağalt. Bak oradaki göy paltarlı həkimə. Bundan sonraki elə müəllimədir, müəllimə kimi öyrən. Bundan sonraki həkimin Röya Musayeva olacaq. Təşəkkür edirəm. Mən istəyirəm. Təbii ki, Leyla xanım sağ olsun, vasitəçi oldu. Röya xanım sağ olsun, bundan sonraki davamını aparacaq. Amma Narınç xanım istəyirəm. Çox gurur duydum. Dairəmizi. Təşəkkürlər. İnsanın tam sağlam olması üçün psixoloji durumu sağlam olmalıdır. İnsanın xoşbəxtliyinin əsas şərti budur. Psixoloji durumda problemimiz var. Təbii ki, bu birbaşa ananı ən çox incidirdi. Siz bizə dəyişimi deyin, Narınç xanım bu dəyişimi necə etdiyini desin. Nə dəyişiklik var bizim gül qızımızda? Əvvəlcə sizə Narınç xanım çox təşəkkürümü bildirirəm. Çox sağ olun, əziyyət çəkdiyiniz üçün təmənnasız. Sağ olun, çox minnətdarım. İndi də belə görüb sevinirəm, əlbəttə, çox sağ olun. Evdə necədir? Bax, əvvəlkindən fərqi evdə, sizlə ünsiyyəti, qonşularla ünsiyyəti, dostlarla. Əvvəlcə çox sıxılırdı, qarışmağı belə qarışa bilmirdi, çəkinirdi. İndi ünsiyyəti açıqdır. Narınç xanım, nə idi? Bax, diagnoz nə idi? Öz inam əskikliyidir, bu heç. Amma siz nə etdiniz, necə, hansı prosedurlar? Çünki zaman da qısadır, 20 günə belə bir şey etmək. Bizim müsailəmiz, əvvəla onu deyim, can, mən çox ən gözəl hədiyə mənim oldu. Uşaqlardan, uşaqları həqiqətən mən çox sevirəm və onun bugün o qədər rahat olması, bura gələndə onun dolduğu gözlər mənim yadımdadır. Ona görə mən nə qədər təşəkkür etsəm az olacaq. Nə etdik Narınç xanım? Bizim qızımızın özünə güvəni aşağı olduğuna görə, bir də onu deyim ki, müsailəm bu oyuna baxmayın, dünyası o qədər geniş, zəkası o qədər gözəldir ki, yəni onun heç bu oyuna baxıb balaca olduğunu düşünmüyün. O kifayət qədər öz yaşına, 12 idi yaşı, 10 yaşı. 10 yaşı var və 10 yaşında uşaq kimi düşünür, düşüncələri belədir. Amma hamı onu görəndə balaca bəbə kimi əziz deyir. Bu zaman o da çox nazlı, qozlu, çox utancaq bir qız olmağa başlayır. Çünki hamı ona çiçək kimi əziz deyir. Amma bəzən biz uşaqlarımızı bu qədər çox əziz deyəndə, onu qorumağa çalışanda onlara ziyan vermiş oluruq. Elə bil, mən qalmışam axı. Ay, keşf etməsinə imkan vermirik. Sağ ol, boyun o boyda olsun, sənin boyun da artacaq. Ona görə onunla bundan sonra uşaq kimi danışmaq yox, onunla 10 yaşında bir qız kimi danışmaq lazımdır. Özünə güvəni artıq formalaşıb, artıq ağlamır. Bura gələndə, o ağlayanda ürəyimin başı sökülmüşdü, heç unutmuram. İndi güldür üzü, şükürlər olsun, həmişə üzünüz gülsün, həmişə uğur qazansın, irəllərdə olsun. İnşallah Röya xanıma verir estafeti. İnşallah bundan sonra da qəşən-qəşən istədiyimiz nəticəni əldə edərik. Ümumiyyətlə, üzmən əks. Çox şirindir. İnanırsınız, iki kəlmə. Amma istər-istəməz qız uşaqıdır. Onu balaca uşaq kimi dayırsın. Düzdə, ümumiyyətlə, çox ağıllı qızdır. Bəli, bəli, sizə problemi yoxdur. Yəni, çox ağıllı qızdır. Hər tərəfli, yəni, bir qızdır. Hazırladığı təbriki gördünüzmü? Bəli, çox ağıllı olsun. Bizdən yaxşı təbrik azıb. Bəli, bəli, bəli. Bu yaşına, boyuna görə biraz kompleksə... Və yeni insan görəndə ümumiyyətlə kilitlənirdi, danışa bilmir, çəkingənlik, onun bütün həyatını əziz valideynlər, hər şey, bütün problemlər uşaqlarda özünə olan inam əskikliyindən başlayır. Bu yaxınlarda abituriyent hazırlığıdır, mütləq ki, özünə, bəli. İmtihan həyəcanı yaşayırlar, öz güvən bizim bütün həyatımıza təsir edir. Bütün, bütün. Və mən ona görə demək istəyirəm ki, siz Narınç başlıqlı psixologiya mərkəzlərinə yaxınlaşın. Qoyun Narınç xanım, onun bütün peşəkar komandası bu işdə sizə yardım etsin. Bu tək başına görəcəyiniz iş deyil. Evladınızı nə qədər əzizləsəniz də, baş üstündə gəzdirsəniz də, sən çox yaxşı evladsan, səndən bunu gözləyirəm desəniz də, əgər İnam əskikliyi varsa, psixolog dəstəyi olmadan mümkünatı yoxdur. Düzəlsəydi, onda hamımızın problemi düzələrdir. Təbii ki, bir kəlmə ilə düzələrdi. Ona görə də mən buradan səslənirəm. Narınç xanım Gəncəmizə də gəlir, Sumqayıtımıza da, Salyan filiallarına da. Nə zaman hara getsə, dərhal ora gedin ki, uşaqlarınız öz güvənli olsun. İnşallah 9 aprel Gəncədəyəm. Gəncəmizə gəlir 9 aprel tarixində Allahın izni ilə. Təşəkkür edirəm Narınç xanım.